Prezident İlham Əliyev bu yaxınlarda getmişdi Türkmenistan'da. Türkmenistan'da da dedi ki, yani konkret dedi, əminliklə dedi. Dedi ki, bu yaxınlarda Zəngəzur dəhlizi açılacaq. Yani bütün məsələlər həll olunub. Hatta bu məsələni Rusya'da, Rusiyanın o Lavrov da dilə gətirdi. Rusiya yetkililəri də dilə gətirdi. Belə deyək, Zəngəzuru qazansaq da Naxçıvanı bizim əlimizdən almaq istəyirlər. Naxçıvan Türkiyə quru sərhədinin bağlanmasının səbəblərindən biri də gələcəkdə Zəngəzur dəhlizinin açılmasının qarşısının alınmasıdır. Bu sözləri Kanal 13 efirində ofqat.com saytının rəhbəri Heydər Oğuz bildirib. O, əlavə edib ki, Vasif Talıbovun bəhanə gətirdiyi Nazirlər Kabinetinin qərarı 3 il öncə verilib. Niyə? İndi bu qərarın icrasının yada düşməsi çox məsələlərdən xəbər verir. Daha ətraflı video surətdə. Dördüncü məsələ, niyə bağlanıbdı sualına, mən dördüncü səbəbi belə açıqlayaram. Zəngəzur dəhlizinin açılmasının qarşısını almaq. Siz bilirsiniz ki, son zamanlar Zəngəzur dəhlizinin açılması söhbəti artıq, belə deyək də, dəfələrlə gündəmə gəlib. Hətta Prezident İlham Əliyev bu yaxınlarda getmişdi Türkmenistan'da. Türkmenistan'da da dedi ki, yani konkret dedi, əminliklə dedi. Dedi ki, bu yaxınlarda Zəngəzur dəhlizi açılacaq. Yani bütün məsələlər həll olunub. Hətta bu məsələni Rusya'da, Rusiyanın o Lavrov da dilə gətirdi. Rusiya yetkililəri də dilə gətirdi. Belə deyək, Zəngəzuru qazansaq da Naxçıvanı bizim əlimizdən almaq istəyirlər bu qüvvələr. Belə başa düşürəm. Baxın, Zəngəzur dəhlizi açılacaqsa necə açılacaq? Zəngəzur dəhlizindən keçəcək Naxçıvana, Naxçıvan sərhədindən də keçəcək Türkiyə, düzdürmü? Yəni ssenari budur, düzdürmü? Naxçıvan Türkiyə ilə sərhədli bağlayır. Və nəyi əsas gətirib bağlayır? Deyir ki, Azərbaycan Nazirlər Kabinetinin güya yox, vardı o qərarı. Amma o qərar nə vaxt verilib? Bax, indi verilməyib. Neçə il bundan qabaq verilib? Sən onda bağlamayıbsan, Azərbaycanı saymayıbsan, hesab edibsən ki, Azərbaycanı saymağa dəyməz. Azərbaycan maska qaydası gətirmişdir. Sən özün heç Bakıya gəlirdin, maskasız gəzirdin. Yəni, demək istəyirdin ki, xan hər yerdə xandır. Yəni, siz baxın, gəlir Bakıya, paytaxta. İlham Əliyev maska vurur. İlham Əliyev. Mehriban xanım ağzına maska vurur. Bütün nazirlər hamısı ağzında maska ilə gəzir. Bu gəlib maskasız gəzir. Nə deməkdir bu? Bir mesajdır. Xan hər yerdə xandır mesajıdır. Təsəvvür edirsiniz. Və sən onda o qərara əməl eləmirsən. Sonra Naxçıvanda bütün məktəblər, bütün o sosial iaşə obyektləri işləyirdi, halbuki işləməməli idi, həmən qərarda o da nəzərdə tutulubdu. Sən onların heç birisinə əməl eləmirsən və birdən-birə yatırsan, yuxuda görürsən ki, bu Vasif Talıbov yuxuları ilə hərəkət edir nədəmsə. Yuxuda görürsən ki, Azərbaycan 2 il bundan qabaq ya da kimsə qulağına pıçıldayır da. Və onun bir orada köməkçisi var, Azər Zeynalov. O yuxu ilə, o yuxuda görür, gəlir bunun qulağına deyir, bu da həyata keçirir. Sənin Azər Zeynalovun yuxuda görüb yəqin ki, Azərbaycan 2 il bundan qabaq bu cür qərar qəbul edibdir Nazirlər Kabineti və gəlib sənin qulağına pıçıldayıb, sən də bu sərhədli bağlayırsan. Sərhədli sən 2 il bundan qabaq bağlayardın da. İndi niyə bağlayırsan? İndi bağlamağın anlamı nədir? Niyə onda bağlamırdın, indi bağlayırdın? Sən elə o Nazirlər Kabineti sayansan, niyə 2 il bundan qabaq həyata keçirmirdin onu? Baxın, demə bu dördüncü...